Azərbaycan tərəfi mütəmadi olaraq saxlanılan təxribatçı erməni hərbiçiləri İrəvana təhvil verir. İstər hərbi əməliyyatların getdiyi dövrdə, istərsə də postmuharibə dövründə Azərbaycan verdiyi qərarlarla insanpərvərlik və humanizm nümayiş etdirir. Vətən müharibəsindən sonra Qarabağda baş qaldıran erməni diversantlara belə qanun çərçivəsində yanaşır. İnsanlıq əleyhinə cinayətlərdə və müharibə cinayətində ittiham olunan və buna görə dünən məhkəməsi keçirilən Lüdviq Mokratitsyan və Alyoşa Xosrovyanı misal gətirə bilərik. Ötən gün məhkəmə prosesində iştirak edən Azərbaycan Ombudsmanı onların vəziyyətləri ilə yaxından maraqlandığını, saxlandıqları şəraitlə tanış olduğunu dilə gətirdi. Bu da Azərbaycanın hüquqi prinsiplərə, beynəlxalq qanun hürmətlə yanaşdığını deməyə əsas verir. Azərbaycan Respublikası 44 günlük müharibənin gedişində beynalxalq hüquq normaları və prinsiplərinə ciddi şəkildə riayət etmişdir. Nəzərə almaq lazımdır ki, həm Azərbaycan Respublikası, həm Ermənistan 4 Cenevra konvensiyasının iştirakçısıdır. Azərbaycan bu konvensiyaları aprel 1993-cü ildə, Ermənistan isə 93-cü ilin iyun ayında ratifikasiya etmişdir. Həmçinin Ermənistan 8 iyun 1977-ci il tarixli 1 saylı əlavə protokolun da iştirakçısıdır. Ancaq əgər Azərbaycan beynəlxalq hüquq normalarına və prinsiplərinə sadiqliyini nümayiş etdirsə, Ermənistan tərəfindən biz tamamilə başqa bir münasibətin sərgilənməsinin şahidi olduq. Bəli, təəssüf ki, adekvat addımı Ermənistandan gözləmək mümkün deyil. Müharibədən sonra revanşist düşüncələrlə yaşayan ermənilərdən ibarət diversant qruplaşma Azərbaycanın humanis addımları qarşılığında hələ də təcavüzkarlığ niyyəti ilə yaşayırlar. Bir neçə il bundan əvvəl Dilqam Əskərov və Şahpas Quliyevin öz torpaqlarında Kəlbəcərdə Girov götürülməsi, onlara qanunsuz məhkəmə qurulması və işgəncələr verilməsi Ermənistanın Azərbaycanlı Girovlara qarşı beynəlxalq hüquqa zidd olan addımı idi. Əsir və Girov götürülən şəxslərin əksəriyyətinin Ermənistanın birbaşa nəzarəti altında insan alverinin qurbanına çevrildiyi, onların bəzilərinin bədən orqanlarının transplantasiya edilərək satıldığı, şəxsiyyətləri və layaqətlərinin alçaldıldığı artıq sübuta yetirilib. Bir sözlə insanlığa sığmayan faktları həyata keçirən Ermənistan bununla beynəlxalq hüququn norma və prinsiplərini pozur. Ermənistan total şəkildə bu konvensiyaların, 4 Cenevr konvensiyalarının və 2 əlavə protokolun müddalarını pozmuşdur və bir tərəfdən bu konvensiyaların müddalarını pozan şəxslər cinayət məsuliyyəti daşıyırlar. Onlar beynəlxalq cinayətlər törədiblər, müharibə cinayətləri törədiblər. Digər tərəfdən isə bu əməllərə görə Ermənistan dövləti məsuliyyət daşıyır. Yəni bir tərəfdən Ermənistan dövlətinin məsuliyyəti, digər tərəfdən isə fərdi cinayət məsuliyyətindən söhbət gedir. Azərbaycanın hüquq mühafizə orqanlarında hal-hazırda beynəlxalq cinayətlərlə bağlı, müharibə cinayətləri ilə bağlı bir sıra işlər var. Onların istintağı davam edir. Qeyd edək ki, 1949-cu il Cenevrə konvensiyası əsirlərlə davranış qaydalarını müəyyən edən sənətdir. Ermənistan bu səhadə barmaq arası yanaşmada da Azərbaycan və Azərbaycanlı əsirlərə qarşı törətdiyi vəhşiliyə görə həm ümumi, həm də fərdi qaydada cavab verəcək.